Mustafayev, Lider TV. Daha bir xəstəlikdən danışacağıq. 3 gün ərzində 700 xəstə İsrail həkimləri tərəfindən müayinə olunub. Bu barədə məlumat Milli Onkologiya Mərkəzində İsrail həkimləri ilə keçirilən görüşdə bildirilib. İsrailli tibb mütəxəssisləri Milli Onkologiya Mərkəzində oldular. Nümayəndə heyətinin rəhbəri Roman Borisoviç Barak, nazir müavini Abid Şərifov və Onkologiya Mərkəzinin kollektivi ilə görüşdü. İsraillə Azərbaycan arasında tibbi əlaqələrin inkişafı, yerli kadrların İsraildə kurslara cəlb edilməsi vurğulandı. Tək bizim həkimlər ora getməyəcək. Mən özümüzü necə deyim? Bunlar özləri deyirlər ki, bizim özümüzdə çox gözəl təbabət var. Mən ancaq onkologiya sahəsini deyirəm. Məsələn, onkologiya sahəsində onlar da bizə təşrif buyuracaqlar, bizimkilər də ora gedəcək. Yəni, elmi praktik işlər qarşılıqlı şəraitdə aparılacaqdır. Bakı, Gəncə və Mingəçevir şəhərlərində İsrail həkimləri 3 gün müayinələr təşkil edib. Elmin yeniliklərindən danışan qonaq cərrahiyyədə geniş istifadə olunan traskopik avadanlığı Milli Onkologiya Mərkəzinə hədiyyə etdi. Biz əlaqələri daha da genişləndirməyə çalışırıq. Hətta buradakı bəzi xəstələri aparıb öz hesabımıza İsraildə müayinə edəcəyik. Düşünürəm ki, bu addım bizim tibbi əlaqələrimizin genişlənməsinə təkan verəcək. İsrailli qonaqlar tibbi əlaqələrin inkişafındakı rola görə Heydər Əliyev Fondunun rəhbəri Mehriban Əliyevanın İsrail Tibbi Elmlər Akademiyasının fəxri doktorluq diplomu ilə tərtif etdiyini dedilər. Simnarə Həmidqızı, Zaur Bayramov, Lizer TV.